Hava istedi bilirəm. Bizdə Ab Hava Başqadır Cahan ansamblının gözəl müşayiəti ilə biz giriş etdik. Bura gələnə qədər kefim yox idi. Şıxları gördüm, sizi gördüm, hiss etdim. Dəyərli dostlar, kef lap düzəldi. Yayda elə olur adam təngi nəfəs. Yəni belə isti hava adamı bir təhər edir dostlar. Ha, sizi də. Dəyərli dostlarımız, bugün kimlər var 5-də 5-də? Anonsdan gün ərzində bilmiş oldunuz və onun belə deyək səmimliyi, ürəyi açıq olmağı və gözəl ifası olmağı da bir tərəfə, amma gözəl də ailə başçısıdır. Allah onun xanımına da uzun ömür versin. O vaxtlar radioda qoşmuşdum. Cavan müəllim qonaq olmuşdu, xanımını qoşmuşduq, danışmışdıq. Çox gözəl, kübar bir ailədirlər və əməkdar artist adını alanda o vaxtlar mən zəng çaldım. Sonra xalq artisti adını alanda da zəng çaldım, təbrik etdim və çox sevinmişdilər. Mən arzu edərdim ki, uzun ömürlü olsun onların ailəsi. Bir yaz, bir qocalsınlar, bir-birlərinin qeydinə, qayğısına qalsınlar. Cavan Zeynallı gəlir, dostlar. Qatar yoluna bahar gələndə Mən sənə çiçəkli bahar göndərim Vüsal meyvəsindən dada bilmədik Sənə hər neymətdən nübar göndərim Çıx qatar yoluna payız düşəndə Uçan durnalarla salam getirim Çıx qatar yoluna qaş qaralanda O qərib axşamı qəmi itirim O qərib axşamı qəmi itirim Çıx qatar yoluna hər axşam səhər Çıx qatar yoluna məni qarşıla Bəlkə bir ömürlük Çəkdi bu səfər Mən gələ bilmirəm Məni bağışla Çıx qatar yoluna külək əsəndə Dağılan saçını darayım sənin Çıx qatar yoluna hər gün hər zaman Bilim ki, mən harda arayım səni Çıx qatar yoluna yağış yağanda Başının üstündə çətir tutaram Çıx qatar yoluna elə özümdə Mənzilə yetməyən qərib qataram Mənzilə yetməyən qərib qataram Çıx qatar yoluna hər axşam səhər Çıx qatar yoluna məni qarşıla Bəlkə bir ömürlük çəkdi bu səfər Mən gələ bilmirəm məni bağışla Çıx qatar yoluna məni qarşıla Bəlkə bir ömürlük
çekti bu sefer. Mən gələ bilmirəm, məni bağışla. Çıx qatar yoluna, hər axşam səhər. Çıx qatar yoluna, məni qarşıla. Bəlkə bir ömürlük çəkdi bu səfər. Mən gələ bilmirəm, məni bağışla. Zeynallı xalq artistimizdən gözəl ifa təqdim olundu. Xoş gəlmisiniz Cavan müəllim. Kef əhvalınız mənə elə gəlir əlanın əlasıdır. Burada onlar oturur. Onlar təbii ki. Vallahi, nə gözəl, nə gözəl. Bu studiyaya gələndə adam açılır. Bilirsən nəyə görə? Burada çox gözəl insanlar var. Elə bildim dekorasiya böyükdür, studiya bu böyük şeydir, yaxşı şeydir. Aha. O profesional bir şeydir, amma insanlar da çox ibarətdir. Kollektivimiz gözəldir. Sənin kimi Zaur, mən görürəm ki, illərin dostuyuq. Bayaq veriliş başlayanda söylədim ki, o vaxtlar siz radioda qonaq olanda, əməkdar artistə adı alanda, xalq artistə adı alanda zəng çaldım, xanımınız götürür. Röya xanım, efir vasitəsilə salamlar çatdırırıq. İndi baxır o televizorun, baxır. Neçə illərdir bir yerdə ömür sürürsünüz. Azarkəş eləyir məşi, çox sevir məni. Ona görə mən rahat özümü istəyirəm. Neçə ildir bir yerdəsiz? 21. 21 il. Olu bilər 22 ucu qutarırsın. Bu yayda qutaracaq. Yəni 5 mərtəbədə qalır, sonra köçdür orada. Yo, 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 mən yaxında burada oluram. Buralara gəldiniz. Bəli, bəli, Təzərin sahilinə. Bəli, bəli, burada. Amma çox darıxıram 5 mərtəbədən. Hə? Çox darıxıram, hərdən gecirəm. 5 mərtəbələr balaca olur axı otaqlar burada. Bəli, orada Stalinka var idi. O vaxtlarda Stalinka deyirlər, amma burada maşallah. Adam yorulur orada gezməyə bir otaqdan, o burada. Balkonlar, o çox şeylər var. Buradakı qonşular nə deyir sizə? Qonşular burada. Burada heç biz qonşuları görmürük. Niyə? Öndə bilirsiniz, belə... Qonşuluq yox olur, gedir, get-gedə. Qaplarını görürük. Məsələn, bizim mərtəbədə, 14-cü mərtəbədə, 4 dənə qapı var, amma həmişə bağlıdır. Çıxırsan, oturursan liftdə... Allah eləməsin, bir dənə çörək lazım oldu, duz lazım oldu. Yox, bunlar çıxırlar, amma bizim vaxtımız bir-birinə düşmür. Çox-çox az. Aşağıda görürsün, birinci mərtəbə deyir ki, Cavan müəllim, necəsiz, deyirəm, bu hansı mərtəbədə yaşayır? Bilirsiniz, bu sotkalar ki var, adam bilmir, bu harada yaşayır, hansı podyezdə yaşayır, hansı mərtəbədə, adam belə çaşır. Biz öyrəşmişik o 5 mərtəbədə, da hamı bilirlər bir-birini, kim 3-cü mərtəbədə yaşayır, kim qonşu. Oranı söktülər yoxsa necə? Yox, qaldı. O Qusigacov kişi Azdramanın yanında, orada Sumacan gedirlər o 5 mərtəbə evləri. Eldar Mansurov bizim sevimli bəstəkarımız, hələ mənim qonşumdir. O da 5-ci mərtəbədə yaşayırdı, amma ayrı binada. Siz oradan köçdünüz, gəldiniz bu tərəfə. Ha, Eldar Mansurovun bəstəsi idi, giriş etdiyiniz. Bəli, bəli, onun mahnını çox sevirlər. Adamlar deyirlər, onu oxu da, onu nə qədər olar oxumaq. Gənədir, sevirlər. Sevəndə gəri yola verəsin. Evdə necəsiz, Cavan müəllim? Deyingənsiniz xanımınızla, yoxsa sakit? Yox, sakitdir, belə bizdə rahat. Dava, dalaş, belə şeylər olub. Yox, yox, yox. Cavanlıqda da olmayıb. Bilirsiniz, karantin olanda, bilirsiniz, adamlar bir-birini ilə çox uşu görüşürlər. Ünsiyyətdə olur. Məsələn, işə gedirsən, görürsən ki, darıxırsan. Amma olanda, biz bunu bildik və indi bilirik necə özünə aparmaq lazımdır. Bəs necə dolanırsınız? Dolanırıq necə lazımdır. İşləyib eləmək. Nəyimiz istəyir. İşləyirsiniz haradasa? Belə yox, mən pensiyaya çıxmışam. Təqayüd dövlət başlıq tərəfindən? Təqayüdə çıxmışam. Təqayüd sizə təyin olundu. Amma nə istəyirsiniz, hamısı var, hamısı yaxşıdır. İki nəfərsiz də? İki nəfərik, rahat. Özünüzü saxlayacaqsınız. Hərdən deyirəm ki, necə belə oldu ki, mən ələn Moskvada evlənmişəm. Kim? 72-ci ildə. Siz? Hə, Moskvada yaşayırdım mən.
4 il Moskvada yaşadım. Başka hanımı almışdınız evlerini? Bəli. Hep onu mən bilmirdim. Bunu mən bilmirdim. Sonra sənə danışaram. Uşaq var. Orada bir kızım var. Ama indi bunlar Finlandiya'da yaşayırlar. Helsinki'de, Finlandiya. Yani... Reyhan'ın evladınız yoktu sizin? Yok. Ama bir kızınız orada var. Orada birinci var. Ben hanım yerine olsam hiç sizinle evlenmezdim. Akşam içeri bırakmayacak. O geçen işti de. Geçmişte kaldı. Maşallah o kadar adamlar birleşirler, beş yıl geçir. Aynı başı değiller ki yarım yıl geçir uzun kaçırlar birbirinden. Ben ele eşitmişim. Neçe il alal oldunuz orada? Harda, Moskva'da. Aha. Beş il. Balaca kızıydı Gül gibi. Hayır ki Finlandiya keçdiler. Çünkü bu evlendi Rus generala. O da bütün sərhətli, Finlandiyanın sərhətinin böyüğüydü. Ve onlar getdiler, keçdiler, orada kaldılar. Ama gelecek Bakıya, biz telefonla danışırıq. Əlaqə saxlamısınız? Ha, mütlə. Röya da çox istəyir, deyir ki, qoy gəlsinlər, söz ki, gənə də insandılar. Cavan mənim, gedib gəlirsiniz mi qohum əqraba yanına, qohum əqraba siz içində? Bilirsiniz, az qalıblar. Qohumlardan? Qohumlarınız, az qalıblar. Nəyiniz qalıb? Nəyə görə? Çünki 5 mərtəbədə yaşayanda, orada yaxında, bizdə o küçələrdə çox tanışlar var idi, qohumlar var idi. Amma indi biz keçdik, bu ayrı ölkədir. Bu, yəni, bu Xətayidir. Bu, başqa baxırsan, çıxırsan, sən ayrı ölkəyə çıxdın, getdin. Zaman, neçə övlad olmuşsunuz, uşaq neçə olmuşsunuz evdə? Biraz sizdən danışaq. Qardaşınız, bacınız var? Yox, bacım var idi. Rəhmətə getdi? Rəhmətə getdi. Bir bacı? Bəli, 2 ildir ki, rəhmətə getdi. Bir bacı, bir qardaş olmuşsun? Zemfira xanım, bəli. O nə işin sahibidir? O da injiniyer, böyük idarədə işlidir. Nefti, az nefti qazdır, orada işləyirdi. Zaman hanım, ata-ananın soxdan dünyasını dəyişib? Anam, hə, anam, atam... 96-cı ildə o da yox ala mən deyəsəm padaşlı biriz. Neçə yaşınız var? Yaşla deyin, heç olmasa. Sonra sənə deyərəm. Yaş? Yaşlı idi sonda, 40-50 yaşımız var idi, indiki 40-50-dir onlar. Mən sizə deyim də, bax, 76-cı ildə mən filarmoniyada işləyirdim. Və orada mənim bir 25 yaşım var. Bu dəqiqə neçə yaşınız var? Oy, bunu deməz olmaq. Mən axı cavanam axı. Cavan Zeynallı deyəndə indi deyərəm, lap qaçarlar hamısı məndə. Və salam. Qoy qalsın. Cavan Zeynallıdır, cavandır. Və salam, şüt, tamam. O taylı, bu taylı cəmat, xalq sevir. O taylı, bu taylı fərq etməz. Və hərdən darxanda... Amerikada da konsert verir, Azərbaycanın özündə də konsert verir. Hara gedir, onu sevənlər çoxdur, çünki onu milyonlarla sevən tamaşaçısı var. Yaqub Surubçu da buradadır, bugünkü verilişimizdə qonaqdır. Yaqub müəllim, gözəl sənətkarımız, xoş gəlmişsiniz. Thank you.
geç sahilden karış karış dalgalarla kaynakarış. Sahil tanış, dalga tanış, geçir bulut yağır yağır. Sahil tanış, dalga tanış, geçir bulut yağır yağır. Yine deniz tanış deniz, dalgalarla tanış deniz. Yine deniz tanış deniz, dalgalarla tanış deniz. Yakup Surusçu ve güzel ifasıyla bir giriş etti. Deniz mahnısı. Yine tanış deniz. O sahilde geldik, gezdik. Ve işare edin siz. Bu kimese işare olur mahnı. Benim kızımın adı da bilsen de. Onun adı Dalga'yla. Denizle Dalga adı. Deniz Çin'de, Dalga. Çin'de adı orada var. Güzel de ifade. Söz musiki kimindir bu Yakup Əlim? Mən indicən 150 tane mahnı yazdım. Söz də? Yox, söz Nəbi Xəzri. Ha, söz Nəbi Xəzri. Nəbi Xəzri ilə görüşəndə vaxtım gördüm ki,
Mənim oğlumun da kız orada adı var, kızın. Deyim, ne bileyim, koyayım, ben bunun üstünde işleyeyim. İnanırsınız da iş, o mahnı 5 dakika çekmedi. Sözlere əlavə etmişsiniz, yoksa sözlere eyle? Heç ne deyimim. Heç ne deyişmemişsiniz. Əlavə etdiniz, elə bildim. Çok güzel alındı, böyle həddindən artık. Özüm de böyle heyran kaldı. Gelende mənə... Hamı xoşlayır bu mahnını. Elə ilham olur. O dəqiqə bilirəm, oturan piyanonun dalında. Bu dəhşət bir mahnı. Keyfiniz necədir, xoş gəlmişsiniz. Çok sağ ol. Buralardasınız, neçə ildir yoxsa artık Bakıda yaşayırsınız da? Hal-hazırda Bakıdayım, bəli. Sonra imkan olsa, ölməsək, qalsaq, Amerika'ya bir də getdik. Amerika'ya tez-tez çəkir nəsə sizi? Çəkən nə də Amerika'ya sizi? Belə də indi. Ama oranın yaşam tərzinə hər adam uyğunlaşanmaz. Məsələn, Cavan Zeynalını apar qoy ora, orada yaşayanmayacaq. Ha? Amerika'da yaşayanmazsınız, ha? Amerika'da mən oldu şu an. Ama orada sən... Qonaq kimi gələndə, New Jersey. Aha. Qonaq kimi gələndə, sən özünü rahat edirsən ki, bir-iki aydan gedəcəksin evə. Amma orada daim qalmaq. Amma yaşamaq orada yüngül şeydir. Çünki Amerika ayrı ölkədir. Orada ayrı adamlar, cürbəcür adamlardır. Ona görə onlarla biri qara gedir, biri ağ gedir. Biri sarı gedir, biri boz gedir. Müslümanlar, türklər də çox var orada. İran restoranlar var orada. Mən orada çalmışam Royalda, New York'un İran restoranında. Sonra Çingiz Sadıqovdur. Allah rəhmət eləsin. O piyano çalandı. O da orada çalmışdı və işləyirdi. Mən prosto yarım saat orada gəldim. Şayet ettiniz. Qonaq kimi, bəli, bəli. Yağub bəy, eviniz var mı Amerika'da? Ben de deyim indi, Cəvan bəy bunlar danışdı. Amerika özün elə yaxşı təbliğat edib ki, hamı məsələ inanırsınız, can atır ki, gedir Amerika'ya. Tamam dünyadan, bu Azərbaycan ya, hansı ölkə, biz ondan danışmırıq. Ama o təbliğatın bacarıb necə eləyə və həqiqətən də hamı gedirlə görülür orada, heç bir xəbər yoxdur. Sifir olurlar, tədədən qayıdırlar. Diqqət edin. Aman o bacarır. Amerika'da eviniz var sizin? Bəli, var. Yoxsa satdınız, gəldiniz? Yox, qalır. Qalır. Bəli. Xanımınızla götürürsünüz, gedirsiniz? Hər dəfə gedəndə bəli, orada qalırıq, sonra qayıdırıq. Ondan. Dostların birini, məsələn, gedəndə ora. Amerika'ya bağlayan nədir sizi, Yaqub bəy? Heç nə. Oranın vətəndaşı, hərdən gedirik. Necə deyirlər? Ölkəmizdir da, ölkəmiz kimi sayılır da. Da mən indi İrana da getmirəm ki. Biri Azərbaycan vətəndaşı, biri Amerikanın. İranın da vətəndaşım, amma lazım deyil mənə hələlik. Niyə incidiniz oradan? Yoxsa sizi icazə vermədilər? Başqa əmmalar var, danışmayaq onda onları. Bunları danışsaq, gedək, çıxacaq siyasətə. Lazım deyil bunlar. Son dəfə Azərbaycan nə vaxt konsert verdiniz? Amerika'ya. Azərbaycanda nə vaxt konsertiniz oldu? Geçen oldu da, təxminən bir 6 ayından əvvəl. Amerika'da son vaxt nə vaxt olub son dəfə? Amerika'da bir il yarımından qabaq. Qabaqçı konsertlər var mı yenə də? İstər Amerika'da, istər Bakıda. O qabaqlar var idi konsertlər. Bilirsiniz, Zahar bəy, bu yaxşı sualdı verirsiniz. Amerika ilə bir ölkədir ki, indi Cəvan da orada olub da. Çox yekədir. Və orada Azərbaycanın mədəniyyətini belə danışaq. Doğrudan da bunu həqiqət deyirəm, ürəklə deyirəm. Elə gözəl reklamlar gedir ki, Azərbaycanla medialan vasitəsilə, xüsusən televizyonu vasitəsilə. Artıq orada cəmaat başlayıb tanımağa. Ona görə mən can atıram ki, həmişə verişlərimiz əli olsun. Bundan da yaxşı olsun. Xüsusən bizim rəqslərimizin yüksək səviyyədə yeri var xalqın içində orada. Doğrudan deyirəm. Xaricdə, yəni milli Azərbaycan musiqisi, rəqsi. Bəli, rəqs birinci yerdə dur. Çünki Amerikalılar rəqsi hamıdan çox sürür. Sonra gəlir instrumentlərimizə baxanda görürsünüz ki, o instrumentlərin heç yanda dünyada yoxdur. Kəmançamız yoxdur, nəğaramızdan yoxdur. Balaban, sırna, ondan qarmon, heç bir bunların başqa ölkələrdə yoxdur. Ona görə bunlara çox, Amerikalılar da belə insan deyil, məraq göstərilə belə şeylərə, yenilik axtarırlar. Ona görə biz çalışaq ki, gələcəkdə də verişdən, məsələn sizin verişiniz
İran'da çok meşhur. İndi siz fikirlersin ki, geçmiş dövrü de, ki biz yaşamışız İran'da. İndi ile ne kadar tefavut edeyim? 14 kez Azerbaycan musikisi bilmirdi. İndi burada ne hanende var? Mesela Cevan Zeynallı soruş, onun atasının, anasının, hamısın tanıyacaklar. Familiyanın adı. Sen özü orada mesela. Ben Tehran'a gittim, ben orada lifte minende ben gördüm ki cemaat necə axın edir adama. Hamısı bennameler deyir, bennamelerinize bakmışıq. Məhvarədə deyir, bakmışıq programlarımıza. Yani İran cemaatı ümumiyyətlə o tərəfdə bəli, yani, insanlar maraq göstərirlər, ümumiyyət Azərbaycan musiqisinə dəyər verirlər. Bəli, çox yaxşı. Və siz də o ifaları təqdim edirsiniz, təbliğ edirsiniz, istər Azərbaycanda, istər Amerika'da. Bizim, bu bizim bu işimiz de hem de borcumuzdur da Azerbaycanlı olarak. Yani insanlar bir tane quru ad kalacak da zahir be. Hiç de indi vəziyyatı görürsünüz da. Hiç ne lazım da. Sizin nerede pulunuz olsun? Cevanın nerede pulu olur kasım olsun? Kasım varlık tanımadı virus. Ay, onu deyirsiniz. İndi helalik bir tane şeyin üstünde bağlanıp dünya. Ki onu aradan aparalım. Aradan götürək. Görsənir ki zamanında pul da lazım olurduk. Ona göre ad hamıdan vacibdir bizlere. Yaxşı ad həmişəlik əbədi xalqın içində yaşayacaq. Cavan bəy. Bəli. Silsilə şəklində albomunuzda mahnılar yer aldı. Amma ondan sonra Cavan müəllimdən tərpəniş görmədik. Qartal qocalıb yoxsa necə? Yox, Qartal həmişə Qartaldır. Öz yerindədir. Valla Qartal. Bəni deyir, Cavan Qartal deyilmə, qoca Qartal deyirlər. O qoca Qartal, amma deyəndə ki, qoca Qartalı oxuyacaq Cavan Zeynallı. Orada Qartal o şey cavanlaşır. İstəyirsən, istəmirsən. Bu belədir. Çünki onu da Eldar Mansurov yazdı. Bənzətməniz gözəldir. Gözəl bənzədirsiniz. O bir mahnı var deyə qoca qartal nə gəzirsən, dağlar qoynunda qoynunda. O ayrı şey. O da başqa qoca qartaldır. Mən məsələn hərdən o mahnını oxuyurdum. Görürəm ki bir 6-7 nəfər kişilər gəlirlər deyirlər ki, "Cavan, ürəkdən istəyirik ki sizi eşitməyə qoca qartal mahnını." Adam mən deyirəm baş üstə, başlayıram onu oxumağa. Görürəm ki onlar 6 nəfər bir təhər baxırlar mənə, gülmürlər. Belə deyirəm adam nə olub, kimdirlər onlar, hardan gəliblər, mən də tanımıram onları. Gəliblər mənim yanıma, mən də səhnədəyəm. Deyirək ki, Cavan müəllim, o axı qoca qartal deyir axı. Deyirəm, siz hansı qoca qartal? Xalq mahnısı, aşıq mahnısı, qoca qartal, mən o mahnını heç oxumamışam ömrümdə deyirəm. Mən hələ sevindim ki, mənim qoca qartalımı istəyirək o. Amma hamı sevir sizin o qoca qartalı. Elə yer düşmüşkən gəlsin ifa qoca qartal mahnısı. Ay canı, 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 gəlsin. Dünyanı uçup dolaşan kartal sende gözüm kaldı. Sönmüş gözüm tek alışan, değilmemiş sözüm kaldı. Bəxte bəxtir bu zamana, bəzən getirmir naxışı. Ne yazılıb qismətinə, bilmək olmur nədir yaxşı. Düşmüsən qara borana, gördün yaxşını yamanı. Ay aman, həyat deyilən bir ana, dəyişmə gəl öz dünyanı.
mərdi azdır. Qartalları aldadırlar. Yalançılar bazarında ayaman sərçələrdən utanırlar. Gəldi ömrün yetkin çağı. İndi bildin həyat nəydi. Səndən gərək quşlar şahı. Məğrurluğu öyrənəydi. Dağlar kimi qeyrətlisən. Müdriksən qoca qartalım. Ay aman sən göylərin ümidisən. İnsanlardan etibarlı. Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin loqosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Baku Medical Plaza sonsuzluq mərkəzidir və evli cütlüklərin ən böyük arzusu övlad sahibi olmağıdır. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarda cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza sonsuzluq mərkəzində böyük bir komanda, heyət çalışır və Cəlaləddin doktora təşəkkürlər. Nömrə 1 laboratoriya təşəkkürlər. Digər xüsusi sponsorumuzu düzgün analiz nəticələrini bir ömrəli ünvanı olan nömrə 1 laboratoriyadır. Yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Siz də cibinizə qənaət edərək artıq pul xərcləmədən düzgün analiz nəticələrinə sahib ola biləcəksiniz. Sponsorlarımızdan digəri Evrolüksdür. Möhtəşəm kampaniya var Evrolüksdə. İndi həftənin məhsul kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul televizor, paltar yuyan, soyuducu, kondisioner standart qiymətlərdən çox aşağı inanılmaz endirimlə sizə təklif olunur. Bəzi məhsullarda endirim hətta 40%-ə qədər çatır. Və sifariş edə bilərsiniz bu cürə istədiyiniz məşə texnikalarını onlayn pulsuz ünvanınıza çatdıracağıq. Best Beef ət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptoralar əsasında Best Beef MT nişanı ilə yüksək keyfiyyətlə istehsal olunur. Gigiyenik qaydalara tam riayət olunur. Bütün marketlərdən soruşun. Sponsorlarımızdan digəri Saloğludur. Saloğluda da artıq onlayn sifarişlər qəbul olunur. Saat 6-ya qədər ulduz 14:41-ə zəng çala bilərsiniz. Öz keyfiyyəti ilə, münasib qiymətləri ilə seçilən Saloğlu mebel mövcud günlə əlaqədar olaraq mağazalarını bağlı olsa da onlayn satışa başlamışdır. Çilək brendinə məxsus uşaq və gənc mebelləri də onlayn sifariş edə bilərsiniz. Digər sponsorumuz Artex-dir. Dəri maneəsi səbəbindən onurğa, oynaq və revmatizm problemlərində yüksək təsir edici effekt almaq çətindir. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi kəşf sayılan
Kosmoperin formulu daxil etməklə dəridən tam keçməsinə nail olunub və təsir effekti dəfələrlə artırılıb. Artex gel kompleks təsir edərək qığırdaq toxmasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Ağrı və spazmı aradan qaldırır. İltihab əleyhinə təsir göstərir. Artex gel unikal vasitədir. Apteklərdən soruşun. Sponsorlarımızdan digeri Ezel yuyucu və təmizlik vasitələridir. Türkiyə istehsalı Ezel aloya tərkibli antibakterial əl gelləri viruslardan qorunmaq üçün ən gözəl vasitədir. Ezelin məhsullarını artıq bütün satış məntəqələrimizdən ala bilərsiniz. Xanımlarımız əsl türk məhsulu olan Ezel yuyucu məhsullarını alıb sevə-sevə istifadə edə biləcəksiniz. Novasom'da faizsiz kredit imkanları. Artık Novasom'da məhsulları istər daxili kreditle, istər bir kart, istərsə də tam kart vasitəsilə heç bir ilkin ödəniş olmadan 18 aya dək faizsiz əldə edə biləcəksiniz. Bakıda və Xırdalanda toplam 8 mağazası olan Novasom'da 22 min çeşiddə ev əşyaları, məşə texnikası, bağ əşyaları, tekstil, qab-qacaq, uşaq aləmi, mebel və digər məhsullar satılır. Qeyd edək ki, Novasom mağazaları bizim marketlərin daxilində fəaliyyət göstərir. Xüsusi təşəkkürüm var X-Men'ə. Onlayn satışlarımız var və gözəl geyimlərə, əziz bəylər, başqa yerə getmək lazımdır. Neçlər dairəsi ətrafında mağaza X-Men sırf bizlər üçün nəzərdə tutulur. Təşəkkürlər sponsorlarımıza. Bizə havadarlıq etdiklərinə görə. Əvvəli nə istəyirəm demək? Eldar Mansurov mənə zəng elədi bu mahnıya görə və dedi ki, Cavan, oxu da o mahnını da. Səməd gəldi, Elaris gəldi, hamısı istəyirdilər oxumağa, alınmadı. İndi bu görür ki, alınmır, ancaq onu Cavan zəng mənə zəng elədi, dedi ki, biz gəl dedim, ada bu çox çətin mahnıdır. Qartal, özü qoca Qartal oxuyur Cavan Zeynalı. Qoca Cavan, qoca Cavan. Dedim, yox, mən bu mahnını oxumayacağam. Amma oxuduq. Və öz yerini tapdı bu mahnı. Vallahi çox şadam ki, bəy, belə mahnı. Hindi də qulaq asını. Ona görə istədim sizdən. Orada yaxşı tekst var. Orada yaxşı. Mətn yəni gözəl, sözlər gözəldir. Qartalları aldadırlar. Qartalları aldadırlar. Sərçələr. Sərçələr. Qartalları aldadırlar. Söz birinci sözü deyir də mahnıda. Söz yaxşı olmasa mahnı olmayacaq. Dilə Flankəs təpədən dırnağa musiqiçidir. Musiqi, yəni Cavan Zeynalı təpədən dırnağa ümumiyyətlə musiqiçidir. Və yaxud da Yaqub Zorubçu. Hələ məqdur Rayalda mən çalırdım. Yaqub gəlmişdi, bir yer var idi. Orada Houston, Zevin küçəsində. Aha. Houston gəlirdi ora, qulaq orada asırdı. Rayal var idi, oxuyurdu. Mən elə sevindim ki, bu gəldi, öz dostlarla gəldi və orada oxudu mahnıları. İndi mən onu görürüm. Cavan bəy, bax, kimlə görüşürsünüz, kimlə ünsiyyətiniz olur? Hindi. Ümumiyyətlə, bu aralar. Belə də... Ara gedirsiniz, kimlə oturub durursunuz, onu soruşuram. Yox, belə bilirsiniz, indi yaş... Yaş necə deyirlər? Yəni özünüz tayda insanları tapa bilirsinizmə? Adam istəyir tapmağa sakit yer. Biraz istirahat eləsin. Amma mənim var qohumlarım hələ ki var. Onları çox görür. Amma axırıncı vaxtlar bilirsiniz belə oldu ki, adamlar bir-birinin yanına gedmirlər. Nəsə deyirlər, vaxt yoxdur, problemlər var, problem. Baxıram, deyirəm ki, yox, əl deyimə onları, öz yerini tap. Biz gür kimi bizim, mənim yoldaşımın çox, Röya xanımın çox rəfiqələr var, gəlirlər, özü çoxdan... Çox... Sizin xanımınızın rəfiqələri, bəs sizin dostlarınız kimlərdir? Kimlə oturub durursunuz, onu soruşuram. Nu, onların, onların ərləri var. Musiqiçilərdən deyirəm. Musiqiçi qalıb ki. O da var. O musiqiçilər ki var idi, Qaya ansamblda akompanirovac eləyirlər. Rəşid Beybutovun ansamblda işləyirdim 10 il. Yaxşı müğənnini dostlarınız. Müğənnilər, valla. Deyəcəksiniz, o da qalıb ki. Siz bilirsiniz, mən sizə deyim, bax, 8, yox, 9 ildir ki, mən Xətayıda yaşayıram. Xətayı da bəhanə elədiniz özünüzə. Yox, valla, Xətayıya da musiqiçilər qalmadı. Çağırın, bir yerdə oturun. İndi 5 mərtəbənin yanında musiqiçilər ələm ki var, qalırlar. Amma Xətayıda yoxdur. Aydın, Yaqub, siz neyinirsiniz, bu aralar buradasınız.
Kim hara gedirsiniz? Siz, sizə kim gəlir? Qonaq getmək, gəlmək. Tətillər çox kömək elədi bir arada. Mən bilirsiniz, bunları siz də bilirsiniz, musiqiçilər də bilir. İnsan bir yaşa çatır ki, musiqilərimizi sinə bəsinə yazmaq lazımdır. Bu vəziyyət ki, belə başlandı, biz axır vaxtda mən tamam klasik əsərləri yığmışam, yenidən yazmışam. Klasik məsələn, Yaxan düymələ, Vətənim, Pəmbəy dağıcının, Ala gözlüm, misal üçün, Fikrət Əmirovun əsərlərin, Gülümü, Gülümün necə etmişəm bura? Hansı da Gülüm? Aşıqə məmrini ver. Gəlin eşi deyilə, ifaya keçid edək. Bunları yazıram, qoyum onu da deyim. Hazırlayın dostlar, ifanı. Bir dəqiqə saxlasın. Bu Gülüm əsərin Cəvan bəyə tanıya, bunu Rəşid Vebtop oxuyub, çox da gözəl oxumuşdu. Ondan sonra, bu gündə sizinlə danışanda bunları deyirəm, ha? Bu əsər ölüb qalıbdır. Və Fikrət Əmirov elə bir böyük sənətkar olub ki, Amerikada elə 35 il, 40 il bundan əvvəl inqilabdan qabaq Azərbaycan o kişi orada məşhur idi. Əmirovun şuru ki, yazmışdı o zaman. Bunu mən çıxartmışam, məsələn, bir nümunəsinindir, onu mən sərgət. Ondan sonra oxunmuyum. Rəşiddən sonra bu mahnı belə yatıb. Çətin, elə gözəl, çətin ifadə. Sözlər nizamının sözlərdir. Musiqisi də Fikrət Əmirov. Gəlin eşidək. Keçin zəhmət olmasa. Ya ölüm ya yeterim sen.
da görsem seni zülfünden öpüp yalvararım. Aşikem aşike yoktur yazı Yağub Bey. Yağub Bey, yaşlanmadan qorxursunuz və demisiniz ki, yaşımın üstə yaş gəldikcə mən efirlərdən uzaqlaşacağam. O səbəbi budur ki, insan bir yaşda çox yaxşı oxuyur. 40-dan sonra yaş başlayır gövərməyə. Ta 80-90-acaq. Heç bunları bəyə bilmirdi. Bunları biz universitetdə oxumuşduq. 40-dan aşağı səs hələ mükəmməl deyil. İndi məsələn, o zaman mənim səsimə qulaq asasınız, o dəqiqə biləcəksiniz ki, bu cavan səsdir. Bu amma pişmiş səsdir. Pişmiş. Bu pişmiş səsi nə vaxta qədər? Pişmiş səs 40-dan başlayıb gedir ta. Yox, bildim. Nə vaxta qədər? Yaxşı özü apara bilsən, 80-dan yaxşı oxumaq olar. Bəs bayaq bir şey eşitdim ki, yaşlı... Yəni ki, biz indi yazmalı vaxtımızdır. Nə mənə klasiklər var, keçmişdə oxuyublar. Bunları biz Bülbül oxuyub, o oxuyub, Lütfi Arimanov oxuyub. Bunları bizim borcumuzdur. Əlinlə də gərək, pul verək, bunları yazdırıq. Aranjof elətdə qaldın gələn nəsillərə. Bunları eləməsək, gələn nəsillər bizə güləcəklər. Deyəcəklər, o cür bizim gözəl musiqimiz vardı, o əzəmətdə, o şovkətdə, Fikrət vardı, Üzeyir bəy vardı, bəhanı bunların əsərləri, kim yazıb bu yeni bunları? Yağub, mən onu demirəm. Yaşlı insan deyirsiniz ki, efirə çıxmamalıdır, evdə oturmalıdır. Niyə? İnsan yaşlananda. Çünki də zaman yoxdur da. Nə? Zaman azdır onda. Zaman az olduqca gərək yazasan, birdən başlayıb dənə oyun gəlməyədə. Yox, siz deyirsiniz ki, yaşlı insanlar efirə niyə çıxır? Qoy hörmətdə qalsın, cavan ikən o şıxlığını saxlasın. Axı, onun buna dəxli yoxdur ki, o yazmaqdır, musiqi yazmaq ayrı şeydir, səhniyə çıxmaq, kameranın qabağına çıxmaq başqa məsələ. Kameranın qabağına çıxmaq deyirəm mən. Kameranın qabağına o zaman ki, hiss edirsən, yaxşısan, çıxmalısan, yaxşı oxuya bilirsən. Əgər hiss edirsən ki, yaxşı oxumusan, cəmaat da sənə deyir, hey gəlirsən ki, çıxırsan səhniyə, bu olmaz. Olmaz. Bu hamımıza zərbədir. Gərək o xanəndə, o musiqçi yavaş-yavaş meydanı boşalda cəvanlara. Cəvanlara versin. Cəvanlar ənildən tuta. Onlar ki, yaxşı oxuyurlar, gətirə tanış eləyə, deyə Zahar bəy, bax, bu yaxşı oxuyur. İmkanınız var, buna kömək eləyin. Amma bu sənət, bu sfera elə bir şeydir ki, adam darxır, qala bilmir. Nə qədər yaşlansan da, nə qədər əli nəssə də. Bəli, yaşlanandan sonra da insan musiqiyi oxuya bilir də. Mən oxuya bilirəm hələlik. Mənim əlbəttə o qədər yaşım yoxdur. Amma gördünüz ki, ələsdi, efirə çıxmayacaqsınız. Ələsəndə də kameranın qabağında durmayacaq. İmkan verməyəcəm, ailəm də mənə çəkə. Ödür ki, Yağıb Ruhçı qəşəngi də ödür qoy qalsın. Nəyə çəkir onu? Nəyə lazımdır? Titriyə mənə çək. Hamı da baxsın, deyəsə, bura bax. Həman Yağıb müəllim də, bu gör nə günə qaldı yazıq. Lazımdır bu. Ondan qorxursunuz. Amma mən sizə deyim, məsələn, bu lazımdır, yaxı. Allah rəhmət eləsin Mirza Babayevi. O mənə üçün bir nümunədir. Yəni, onun bir 92 yaşı var idi. O çıxırdı, kəpənəki oxuyurdu 92 yaşında. Əlləri də əsirdi və o qaçırdı səhnəyə və kəpənəkləri tuturdu. Cürbəcür adamlar var. Var elə adamlar ki, onların ürəyi elə qara, niyyəti var, qara niyyəti var. Bu qocalı bəy, bu gəri çıxsa nə bədə, pis adamdır. Amma əsri, normal insan gəri baxsın onun sənətə.
Nə olsun ona 90 yaşıdır. Amma onun gözləri, oynayır, baxır. Siz yani, belə getsə 92-də kəpənək məsələsini siz də eləyəcəksiniz. Valla, Beckham bu stulun üstündə mən oturacaqam və kəpənəkləri tutacaqam. Ola bilər ki, özləri gəlincəklər ki, mən onları tutum və heç nə eləməyəcəyim kəpənəkə. Deyirəm, uç, uç əzizim. Bilirsiniz, bu adamla nasılıdır? Gül kimi sənətkarlar var, baxırsan, bax, Rusiyada biz hələ o vaxtlarda eşitmişik, məsələn, oxuyanlar yaşlı 85 yaşında çıxırlar, ürəkdən sakit, rahat oxuyurlar və ləzzət verir. Cavanlar çıxırlar, başlayırlar atlanmağa, məndən belə şov, göstərməyə. Şov axı bu ayrı şeydir. Şov o deyir ki, sən indi cins burdan açıq zat hamısı ki, çıxırsan, başlayırsan oxumağa. Özdə əməlli baş orada patpev var, orkestr çalır, heç adam başa düşmür nə oxuyur o. Mənasın. Başa düşmürsə, ona görə bu şov pis şov. Adam gəri ürəkdən hiss etsin ki, bax, bu əsli şovdur. Yəni, şov gedir ürəkdən. Amma Şulcenko var idi, belə oxuyan. Klavdiya İvanovna Şulcenko. Elə oxuyurdu Landış haqqında mahnıları. Sözlərin tələffüzü, yəni o başa düşmək olurdu. Bəli, bəli. Amma indiki oxuyanlardır, siz anlamaq olmur. Bu Sovet ölkədə var idi. Çünki ölkə, Sovet dağıldı. Getdi, yoxdur Sovet ölkə. Amma o sənətkarlar qalıblar ki, biz onlara baxmışıq. Troşin, elə kino filmidən mahnıları oxuyurdular, belə ləzzətlə. Filmi baxırsan, o mahnılar qalıb indi də. O deyir ki, məsələn, cavan ucu qocalıb və o qoca mahnıları bilir. Yox, o ürəkdən, Rəşid Bey budur, uzaq getmək lazım deyir. Bizim radnoyumuz Rəşid Bey budur. O, əzizimiz. O elə oxuyur, hindi də oxuyanda, indi baxırsan, qabudub, dünən oxudu o. Cavan Bey, ifaya yer verəcəm, biz görüşə çıxan zaman. Biz görüşə çıxan zaman, yadınızdadır? Bəli, bəli, bəli. Gəlsin mi? Buyurunuz, buyurun. Bizə uğur arzular ayır.
öz nurundan paylayar ay, daha aydın parlayar ay, biz görüşe çıkan zaman. Seni bulur gülüşlerin, bezeydi görüşlerin. Hayat güzel, ömür şirin, biz görüşe çıkan zaman. Baş sponsorumuz Metak Plastik Boru Birleşmelerinin üstünlüklerinden biri 100% latundan istehsal olmasıdır. Bu da birleşmelerin paslanmasına imkan vermir. Latun hissesi xüsusi plastik ayaklara birleşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal Metak birleşmelerinin her birinin üzerinde Metak şirketinin logosu 100% qeyd olunub və şirket her bir məhsuluna 50 ilə dək zəmanət verir. Xüsusi sponsorumuz Baku Medical Plaza sonsuzluq mərkəzidir və evli cütlüklərin ən böyük arzusu övlad sahibi olmağıdır. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarda cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza sonsuzluq mərkəzində böyük bir komanda, heyət çalışır və Cəlaləddin doktora təşəkkürlər. Nömrə 1 laboratoriya təşəkkürlər. Digər xüsusi sponsorumuzu düzgün analiz nəticələrini bir ömrəli ünvanı olan nömrə 1 laboratoriyadır. Yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Siz də cibinizə qənaət edərək artıq pul xərcləmədən düzgün analiz nəticələrinə sahib ola biləcəksiniz. Sponsorlarımızdan digəri Evrolüksdür. Möhtəşəm kampaniya var Evrolüksdə. İndi həftənin məhsul kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul televizor, paltar yuyan, soyuducu, kondisioner standart qiymətlərdən çox aşağı inanılmaz endirimlə sizə təklif olunur. Bəzi məhsullarda endirim hətta 40%-ə qədər çatır. Və sifariş edə bilərsiniz bu cürə istədiyiniz məşə texnikalarını onlayn pulsuz ünvanınıza çatdıracağıq. Best Beef ət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptoralar əsasında Best Beef əmtə nişanı ilə yüksək keyfiyyətlə istehsal olunur. Gigiyenik qaydalara tam riayət olunur. Bütün marketlərdən soruşun. Sponsorlarımızdan digəri Saloğludur. Saloğluda da artıq onlayn sifarişlər qəbul olunur. Saat 6-ya qədər ulduz 14:41-ə zəng çala bilərsiniz. Öz keyfiyyəti ilə, münasib qiymətləri ilə seçilən Saloğlu mebel mövcud günlə əlaqədar olaraq mağazalarını bağlı olsa da onlayn satışa başlamışdır. Çilək brendinə məxsus uşaq və gənc mebelləri də onlayn sifariş edə bilərsiniz. Digər sponsorumuz Artex-dir. Qara zirə, udhindi və sarı kök təbiətin bizə bəxş etdiyi 3 güclü maddədir. Onlarda insanın bütün orqan və sistemlərini qoruyub və bərpa edə bilən 100-dən artıq aktiv komponent var. Bu 3 maddə Artex kapsullarında birləşdirilərək təsirləri daha da gücləndirildi. Buna görə də Artex kapsulları immun hüceyrənin sayını və gücünü artırır. Virus və mikroblara qarşı qoruyur. Qurt və qurt yumurtalarını məhv edir. Orqanizmin müqavimətini artıran və xəstəliklərə qarşı mübarizədə yardımcı olan Artex kapsulları təbii çarədir. Apteklərdən soruşun.
Sponsorlarımızdan digeri Ezel yuyucu ve temizlik vasiteleridir. Türkiye istehsalı Ezel aloe tərkibli antibakterial el gelleri viruslardan korunmak için en güzel vasitedir. Ezel'in məhsullarını artık bütün satış məntəqələrimizden alabilirsiniz. Xanımlarımız, əsl Türk məhsulu olan Ezel yuyucu məhsullarını alıp sevə-sevə istifadə edə biləcəksiniz. Novasom'da faizsiz kredit imkanları. Artık Novasom'da məhsulları istər daxili kreditlə, istər bir kart, istərsə də tam kart vasitəsilə heç bir ilkin ödəniş olmadan 18 aya dək faizsiz əldə edə biləcəksiniz. Bakıda və Xırdalanda toplam 8 mağazası olan Novasom'da 22.000 çeşiddə ev əşyaları, məşə texnikası, bağ əşyaları, tekstil, qab-qacaq, uşaq aləmi, mebel və digər məhsullar satılır. Qeyd edək ki, Novasom mağazaları bizim marketlərin daxilində fəaliyyət göstərir. Cavan bəy, bir şey də soruşum sizdən. Təzə ifaslardan estrada kimləri tanıyırsınız? Baxırsınız da televizora, görürsünüz. Zamiki tanıyırsınız, Zamik? Kim? Zamik. Zamik, Zamik, gözəl, gözəl. Eşitmişsiniz, tanıyırsınız? Bəli, Zamik. Elton. Elton tanıyıram, bunları tanıyıram mən. Sonra... Ondan sonra oca çıxanda görürəm ki, çoxalır. Abbas. Abbas bizim qayada işləyirdi. Abbas, yo Abbas Əhməd. Yo, Abbas Bağırov. Bağırov. Sənə bir sual verirəm mən. Öyməndən də sual verdim bu nə? Ola bilər ki, adam Fransada yaşaya, Fransanın əhalisindən biri ola. Fransada olan xanəndələri tanımaya. Yo, tanımır çoxsunu. Təbii ki, biz hamımız bir-birimizi tanıyırıq. Əgər görüş yoxdursa, o başqa məsələ. Amma necə olar Cəvan Zeynalı insan tanımayacaq, Cəvan uşaqları deyil. Bir deyəcəm tanımayacaq. Şəbnəm Tovuzluyu tanıyırsınız? O, eşitmişəm Tovuzluyu, eşitmişəm amma... Damlanı tanıyırsınız, Damla. Şəbnəm Tapdığı tanıyıram. Hə, bəs Damla, Damla? Damla da o yağış yağanda belə Damla nəsə Damla gedir. Müğənni deyil mi? Ləzzət verir. Yayda isti olan Damla çox gözlər. Müğənni Damla tanımırsınız. Ha, eşitmişəm. Amma çoxdular. Bilirsiniz, bak burada yer yoxdur. Baxırsan, deyirsən, nə qədər oxuyanlar var. Çoxalım, ha, Cavan bəy. Ona görə mən gəlir səhər-səhər onların adlarını yazın, əzbəriyim. Soru deyəcək. O çoxdular, çoxdular. Ona görə biz mən sevirəm, bir talantlı cavanlar var, çox gözəl oxuyur. Üzeyir eşitmisin Üzeyir? Üzeyiri çox eşitmişəm, amma tirajdan eşitmişəm. Məsələn, mənə deyiblər aç onun adını, orada 2 milyon qulaq asan var. Aha. Mən inanmadım, dedim o Üzeyir Hacıbəyovdur, bizim konservatoriyanın rəhbəri. Cavan bəy, sözlü şəkərindən həman sözün davamında mən də bir sözdür də. Zar düz deyil. Baxsan, görsən, olan da oradan 2 milyon. Ona görə də... Nəyin ki 2 milyon? 9-10 milyon. Bilirsiniz? Daha 9, bak görürsən. 10 milyon. Mən hələ görmüşəm 2 milyon. Kapitalist sistemi. Dedim ki, mən sabahdan oxumuşayım. Niyə? Çünki məni baxıram 240 baxıram, 350 baxıram. Mən sonra o qədər kütlə niyə baxır? Ona görə ki, mən bir Eldara zəng elədim. Dedim, Eldar, dostumdur da. Eldar Mansurov. Ha, biz sənin mahnıların maşallah. Bak, çıx qatar yolunu 65 mindir. Aha. Baxan. Mən biri sevindim. Aha. Sonra baxdım, bəzi mahnılar baxırsan 30 min var. Aha. Amma gül kimi mahnılar qalıb 220 nəfər baxıblar. Amma onlara 9 milyon, 8 milyon. Baxıram. Eldara dedim ki, Eldar. Bu necə eləyək ki, bizi xaçaba milyon görsünlər də? Deyir ki, sən mənə 10 manat ver, mən sənə sabah eləyərəm, 2 milyon olar. O, Eldar, sən bunu da bilirsən. Deyir ki, ver də mənə 100-li bir daha ver, mən sənə deyir, axaçı, var orada belə şeylər biz bilmirik. Lazımdır ki, o şeylə, milyonlar. Yox, valla, mən məsələn deyirəm ki, axırıncı vaxtlar deyirəm ki, nə az olsa, sən yüksək səviyyədəsin. Kim çox olur, milyonlar. Onlar, baxıram, maraqsızdır. Zahir bəy, Cavan bəy, sistem elədi daha. Kapitalizmin sistemi elədi ki, həmişə insanlara asan bir şey ürgədir. Məsələn, biri gəlsin, Nina Dimdara Dimdara, bunları oxuyanda asandır, o like eləyir, o bəyənir onu.
Ama ciddi şeyi beğenmirler. Niye? Çünkü savaşsızlık. Sistem eleler ki insanı savaşsız olar. Biz bundan evvel mesela Azerbaycan'a geldiğinde 89'da doğrudan da zaman dehşete gelirdim. Dedim belə də məmləkət olur. Uşaq geçirdi piyanonun dalında. Dedim sən hardan öləcəmsən? Deyə elə isə baxmışam, atamdan öləcəmişəm. Şeir oxuyurdu 50 səhti Nizamın şeirlərindən. Belə mən qalırdım heyrə. İndiki zaman uşaqlar heç də tanımır. Bilmirlər. Yağub bəy, heç fars mahnısı oxumusunuz mu? Çox. Çox. Amma Azərbaycanda çox oxumaram, indi də çox az oxuyuram. Çünki mənə lazımdır axı. Ayrılığı fars dilində oxumusunuz mu? Bəli, ayrılığı yox, farsda oxumamışam. Oxumamısınız? Yox. Amma onun fars şeiri də var, oxuyurlar. Farsda oxuyanlar var. Ququş oxuyub onu farsda? Bəli, bəli. O, yəni də Ququş indi... sizin olduğu kimi oxuyub ayrılığı, yox sözlərə başqa əlavə eləyib? Yox, ayrı əlavələr. Yəni sözləri biraz oxuşar var ayrılığa. Aha. Amma o səviyyədə də başqa o cümlə... O başqadır. Başqa cümlələr ora təyin eləyiblər. Bugün ayrılığı oxuyacaqsınız mı? Da nə də ayrılığı oxuya? Bura yığılmışam ayrılığı oxumaqdan. Sizi, bir belə mahnılarımız var. İndi sizi sevdirən hazırlamışam. Vizit kartınız ayrılıqdır. Canlı uşaqlarla qəşəng. Azərbaycana sevdirən o mahnı oldu axı ayrılıq. İstəsə də oxuyarıq amma dənizi də oxutdurdun. Mən o da məşhur. O da məşhur mahnıdır bizdə. Ayrılığın başqa, sözləri yadınızdadırmı? Başqa musiqilər. Sözləri yadınızdadırmı ayrılığın? Bəli. Ne, bir bəndini deyə bilərsinizmi? Elə musiqisiz oxuyur. Ha, hayır, oxumayın. Şeir şəklində deyin. Şeir şəkli. Aha. İmamət xanəndə deyəndə şeir şəklində şeir oxu. Şeir oxum deyək, sözlərini mənə deyin elə. Hə. Fikrindən gecələr yata bilmirəm. Bu fikri başımdan ata bilmirəm. Neynəyim ki, sənə çata bilmirəm. Ayrılıq, ayrılıq, aman ayrılıq. Hər bir dərddən olar yaman ayrılıq. Sözlər o qədər gözəldir ki, hə. Musiqi də gözəl olub. Hə. Gözəl oxumusunuz ona görə də. Yox, oxuyaram. Program davam edir. Və İndi başqa musiqilər də hazır. Bir daha da canlı oxumaq istəyirəm. Bizim hörmətli Cavan bəy, qoy sizə bir söz deyim daha. Aha. İndi oxuyanda qulağı asıram o kişiyə. Bizim keçmiş musiqi mədəniyyətimizin yadigarlarından biridir. Cavan. Sağ ol. Belə deyək də. Bir 40-50 il var mı sənətdəsiz? 40 il olar Cavan bəy. Ay, çox çətindir yada salmaq. Niyə illərdən qorxursunuz? Yox, bilirsiniz. Çox, illərdən qorxursunuz. Bilirsiniz. Çox il keçdi. Məsələn, mən bax, məktəbini qutarmışam. Musiqi məktəbini. Aha. 7 il. Bax, 7 il. Skripkada 2 il çalırdım. Sonra gördüm ki, yox, ölürəm bu şey. Niyə? Niyə görə? Çox çətin alatdır bu. Yəni, sən gərək bunu tutasan burada, bax bir, bunu buradan dartasan, bunu da burada belə eləyəsən, görürsən ki, evə gəlirsən, deyirsən, aa, ölürəm. A, belə sənət ola. Bu, hər adamda, indi skripaçlar çox var. Amma onlar bedənləri belə böyük olur, belə barmaqlar yerindədir. Amma bu çatın, mənə keçirdiblər 3-cü sinifdə piyaninoya. Orada piyanino durub, sən də yuxarıdan çalırsan, rahat, yorulmuyursan. Ona görə mən piyaninoya gedirəm. Bəli, bəli. Sonra musiqi texnikumu. 40 il oldu, 40 il deyək. 4 il. Sonra 7 il konservator, həmişə oxumuşam, 7 il. O Rəşid Beybutov məni gördü, 69-cu ildəki, o çox sevirdi ki, savadlı oxuyan olsun. Konservatoriyada mənə dəvət elədi, 3-cü kursdaydım, dəvət elədi öz ansambli, mahnı ansambli. Dedim, Rəşid Mecidoviç, çox sağ olun ki, sizə deyirəm ki, nəyə görə, sesə görə yox, oxumağa görə yox. Sənin savadın var, sən konservator. Savadlı musiqiçi. Bəli, bəli, notları bilirəm. Gəlin, belə eləyək, sonluqdur, az qalır proqramımızın sonuna. İkilikdə bir, siz Cavan müəllim müşayiət etsin. Yaxud müəllim, siz də oxuyun. Keçin rayalın kənarına. Mən sağollaşıram, dəyərli dostlar. Baxdınız bizim efirə, 5-də 5-ə, Aləmizin televiziyası, Xəzər televiziyasında. Görüşmək ümidi ilə. Mənə elə gəl, bugünkü söhbətimiz də çox maraqlı idi. Deyil, onda salamat qalın.
bir geçen gün verdin aygın. Kalmadı ne gusse ne de ki derdi. O gülün evesine ben sana cevap veremedi. Yine de 5'te 5'e bakabilmedim. Heç de təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun. Bizi oradan izleyin.